Aparıcı Zar Baxşəliyev əslində kimdir? Videoya keçməzdən öncə zəhmət olmasa Bioqrafi Azərbaycan kanalına abunə olmağı, videonu bəyənməyi və sona qədər izləməyi unutmayın. Zaur Lətifoğlu Baxşəliyev 26 fevral 1981-ci ildə Şuşa şəhərində ziyalı ailəsində anadan olub. 1986-cı ildə Üzeyir Hacıbəyev adına Şuşa şəhər bir saylı orta məktəbinin birinci sinfinə gedib. 1992-ci ildə məlum Qarabağ hadisələri ilə əlaqədar Şuşa şəhərindən məcburi köçkün kimi Tərtər rayonunun Azad Qaraqoyunlu kəndində məskunlaşıb. 1992-ci ildə Azad Qaraqoyunlu kəndi orta məktəbində təhsilini davam etdirib. Daha sonra ailəsi ilə birlikdə Bərdə rayonuna köçüb. 1995-1998-ci illərdə Bərdə rayon 4 saylı orta məktəbində təhsil alıb. 1998-ci ildə orta məktəbi əla qiymətlərlə bitirib və test üsulu ilə Azərbaycan Beynəlxalq Universitetinin jurnalistika fakültəsinə qəbul olunub. Elə həmin ildən etibarən məqalə, hekayə oçerkləri, mədəni marif yönümlü yazıları milli mətbuatımızın sayılıb seçilən qəzet və jurnallarında dərc olunmağa başlayıb. Həmçinin saz və tar kimi simli alətlər də ifa etməyi bacarır. Azərbaycan jurnalı Azərbaycan Respublika Ədalət 525-ci qəzet və Ədəbiyyat dövrü mətbuat orqanlarında müxbir kimi çalışıb. 2002-ci ildən Azad Azərbaycan Müstəqil Teleradio Kompaniyasının aparıcısı və layihə rəhbəridir. Ömrün səhifələri Yax kimi, Yeri var, Bizim səhər, Xalq ulduzu, Onun yarısı, Bəxtəvər tanıdım səni, Məni yarımdan soruş, Bu stil mənim, Ümid var, Öz aramızda, Fort Boyard kimi, Mədəni Marif, Sosial Analitik, Şou, Xarakterli, Populyar, Reytingli verilişlərin müəllifi və aparıcısı olub. Hazırda müəllifi olduğu Bizim Nəsən, Sosial Analitik və Zaurla Günaydın musiqili əyləncəli proqramlarına aparıcılıq edir. Tanınmış teleaparıcı 2012-ci il oktyabrın 26-sında həmkarı Azad Azərbaycan Müstəqil Teleradio Kompaniyasının aparıcısı və redaktoru Günay Şamoqızı Qələndərli ilə ailə həyatı qurub. Cütlüyün iki övladı var. 2014-2016-cı illərdə nişanlı və evli cütlüklərin yarışdığı Məni Yarımdan Soruş proqramına həyat yoldaşı Günay Baxşəliyeva ilə birlikdə aparıcılıq edib. 2014-2016-cı illərdə dəblə ayaqlaşan geyim üslubu və tərzi ilə seçilən zövqlü xanımların yarışdığı Bu stil mənim verilişinin həm aparıcısı, həm də münsiflər heyətinin üzvü olub. 2015-2016-cı illərdə bütün dünyada məşhur olan və Fransada çəkilən Fort Boyard macəra teleşousunun aparıcısı olub. 2015-ci ildən ölkənin ən reytingli sosial layihəsi olan Bizim Nəsən verilişinin layihə rəhbəri və aparıcısıdır. Canlı efirdə həftə 2-5 gün yayımlanan Bizim Nəsən sosial analitik layihəsi cəmiyyəti narahat edən problemlər, gündəmdə olan eləcə də ailə daxili məsələləri müzakirəsi, itkinlərin axtarışı müxtəlif xəstəliklərdən əziyyət çəkən insanların təmənnasız müalicəsi və əməliyyatı, milli mənəvi dəyərlərimizin təbliği, bir sözlə humanizmi, mərhəməti özünün prioritet mövzusuna çevirib. Bu müddət ərzində 4000-dən çox vətəndaşa müxtəlif sosial yönümlü problemlərin aradan qaldırılmasında yaxından köməklik göstərilib. Maddi, mənəvi, hüquqi, tibbi, psixoloji məsələlərin həllində insanlara yardım etmək üçün peşəkar mütəxəssislər və ekspertlər proqrama cəlb olunub. Azərbaycan Respublikasının televiziya və radio işçilərinə fəxri adların verilməsi haqqında Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin 07.11.2016-cı il sərəncamı ilə əməkdar mədəniyyət işçisi fəxri adına layiq görülüb. 2018-ci ildən Azərbaycan Teleməkanında fərqli formatı ilə seçilən Zarla Günaydın musiqili əyləncəli ilk ailəvi reality show proqramının yaradıcısı və aparıcısıdır. Zarla Günaydın həm də maarifləndirici funksiya daşıyır. Verilişi Günay və Zaur Baxşəliyevlər aparırlar. Bu proqramda cütlüyün qızı Dilavər Baxşəliyeva da aparıcı qismində milyonların qarşısına çıxır. Baxşəliyevin Bizim Nəsən verilişində xeyriyyə məqsədli milyonlarla manat pul yığılır. Bəs siz necə Zaur Baxşəliyevi bir aparıcı olaraq bəyənirsinizmi? Onun verilişlərinə baxırsınızmı? Buyurun fikirlərinizi rəydə bölüşün.